Gəncədə ağır yol qəzası baş verib. Gəncə sakini 56 yaşlı İlqar Quliyevin idarə etdiyi 9 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusu Gəncə avtovağzalının yaxınlığında Oğuz sakini 58 yaşlı Aydın Atakişiyevə məxsus Kamaza arxadan çırpılıb və məlumata görə Aydın Atakişiyev nəqliyyat vasitəsində nasazlıq yarandığından təmir üçün maşını yol kənarında saxlayıb. Bu zaman sərnişin avtobusu yük maşınına çırpılıb. Qəza nəticəsində İlqar Quliyev ağır xəsarət alıb. Sıxılmış vəziyyətdə qalan sürücü hadisə yerinə cəlb olunmuş Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxarılıb. Yaralı sürücü xəstəxanaya getməkdən imtina edib. Xəsarət alan sərnişin 49 yaşlı Rasim Hümbətov isə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb, faktın araşdırılmasına başlanılıb. Daxil olarkən diaqnozu sağ kürək, sağ bazu, budun hissəti və baldırın ön səthi nahiyələrində olan əzniklər və əzilmiş, cızılmış yaralar olmuşdur. Xəstəyə ilkin yardım göstərilmişdir. Xəstədə müayinə zamanı sınıq, sıxıq və digər sümük oynaq patologiyası aşkarlanmamışdır. İlkin tibbi yardım göstərildikdən sonra ambulator müalicəyə göndərilmişdir.